إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sahaben sözü meselede bizim için hüccetti. Neye göre sahaben sözü bu meselede hüccetti? Sahabenin sözü bazı meseleler var ki o meselede hüccetti. O meselelerden de biri gayb meselelerdi. Yani sahabe gayb meseleler barisinde nese deyirse hadis ehlinden çoxu onu merfu hükmünde görüb. Yani hadisler bir var merfu bir var mefkuf. Merfu odur ki peygamberin sallallahu aleyhi ve sellem sözü, əməli vs. Məfquf odur ki, sahabənin. Düzdür mü? Ənəs ibn Malik deyir ki, çalğı zinaya aparan yoldur. Bu hədisdir. Amma Ənəs ibn Malikin sözüdür. Yəni, mərfu hədis deyil. Peyğəmbərə aid deyil. Məfqufdur. Sahabəyə aiddir. Hədis əhli deyib ki, əgər sahabə peyğəmbərə isnad eləmədən, yəni sahabə demir ki, peyğəmbərdən eşitdim. Müstəqil olaraq öz sözünü deyir. Amma qeybi məsələlərlə əlaqəli bir şey deyirsə, məsələn qiyamətin əlamətlərindən və Allah Subhanahu taala ad və sifətlərindən qeybi məsələlərlə əlaqəli bir şey deyirsə, hədis əhli sahabənin öz sözünü deyiblər hukmən mərfu. Yəni hökmü mərfudur. Yəni peyğəmbərin sözü kimidir. O sahabənin sözü ola bilməz. Çünki sahabə müstəqil olaraq qeybi məsələlərdə hökm verə bilməz.